təfərrüatı ilə Prezident İlham Əliyevin sədirliyi ilə Bərdə rayonunda pambıqçılığın inkişafı məsələlərinə dair Respublika müşavirəsi keçirilib. Dövlətimizin başçısı Respublika müşavirəsində giriş nitqi söyləyib. 2016-cı ildən başlayaraq Azərbaycanda pambıqçılığa çox ciddi dövlət dəstəyi göstərilir və nəticələr göz qabağındadır, deyən Prezident İlham Əliyev qısa müddət ərzində pambıqçılığın sürətli inkişafına nail olunduğunda bildirib. Ölkə başçısı Sovetlər dönəmini xatırladaraq 1970-80-ci illərdə Bərdənin Azərbaycanın ən çox pambıq tədarük edən rayonlarından biri olduğunu, Ulu Öndər Heydər Əliyevin bu sahəyə çox ciddi diqqət göstərdiyində vurğulayıb. O illərdə Bərdədə pambığın tədarükü 120 min tona çatmışdı, deyən dövlətimizin başçısı Bərdəyə indi də dövlət dəstəyinin göstərildiyini və rayonun uğurla inkişaf etdiyini söyləyib. Bərdə rayonunda çox ciddi sosial-iqtisadi inkişafa nail ola bilmişik. Rayon uğurla inkişaf edir. Abadlıq, quruculuq işləri geniş vüsət alır. Kəndlərdə də infrastruktur, yol infrastrukturu yaradılır. Bir neçə yol layihəsi icra edilib. Digər infrastruktur layihələri isə uğurla icra edilir. Bərdədə qazlaşdırma 100%-ə yaxınlaşır və demək olar ki, kəndlərin hamısı artıq qaz şəbəkəsi ilə təmin edilib. Dövlət tərəfindən bundan sonra da Bərdə rayonunun inkişafına böyük diqqət göstəriləcək. O cümlədən Bərdədə kənd təsərrüfatının inkişafı ilə bağlı əlavə tədbirlərin görülməsi nəzərdə tutulur deyə ölkə başçısı qeyd edib. Prezident son illər ərzində kənd təsərrüfatının inkişafı ilə bağlı çox böyük nailiyyətlərə imza atıldığında xatırladıb. 2015-ci ilin sonlarından etibarən biz bu məsələ ilə ciddi məşğul olmağa başladıq. 2017-ci ildə pambıqçılığın inkişafı ilə bağlı dövlət proqramı qəbul edildi. Biz bu işlərlə planlı şəkildə məşğul olmağa başladıq və bugün gözəl nəticələr haqqında danışa bilirik. 2 il ərzində Azərbaycanda pambığın tədarükü 35 min tondan 207 min tona çatdı. Yəni biz 2 il ərzində pambığın yığımını 6 dəfə artıra bildik. Bu da son həd deyil, deyən dövlətimizin başçısı pambıqçılığın inkişafı ilə bağlı mərkəzləşdirilmiş idarə etmə sisteminin yaradıldığında vurğulayıb. Bildirib ki, pambıqçılıq əmək tutumlu sahədir. Bu sahənin inkişafı ilə bağlı eyni zamanda 10 minlərlə yeni iş yeri yaradılır. Bütövlükdə son illərdə pambıqçılıqla məşğul olan insanların sayı 200 minə yaxınlaşır, deyən ölkə başçısı bu insanların böyük əksəriyyətinin işləmədiyini, ancaq bugün işlə təmin olunduğunu və pambıqçılığın bölgələrdə işsizliyin aradan qaldırılması istiqamətində çox ciddi sosial sahə olduğunda bildirib. Biz bütün bunlara məqsəd yönlü tədbirlər nəticəsində nail olmuşuq. Əgər pambıqçılığa dövlət dəstəyi göstərilməsəydi, biz buna nail ola bilməzdik. Pambıqçılığı qoruduq, bərpa etdik və bərpa edəcəyik deyə dövlət başçısı qeyd edib.